Salam əzizən vətənlərim. Bura gördüyünüz kimi yenə də Fransa'nın Nerak şəhəridir, Astanovkadır. Bizim bu şəkli diktator İlhamın şəklini bura yapışdırmaq məqsədimiz. Gündə buradan ən azı 1000 nəfər avtobusdan istifadə edir və məqsədimiz odur ki, İlham Əliyevi tanıtdıraq, necə olduğu kimi tanıtdıraq. Çünki burada az adam Azərbaycanı və İlham Əliyevin nə dərəcədə olduğunu bilirlər. Onun üçün də yenə də davamlı olacaq mübarizəmiz. İnsanların haqq səsini, insanların problemini çatdıracaq və tanıdacaq bu insan necədir, hansı saxtakarlıqları eləyir, hansı əməlləri eləyir, hansı özbaşlıqları eləyir. Videoların davamı gələcək. Bu mübarizəyə qoşulmuşuq, ardı da gələcək. Burada gördüyünüz kimi Astanovkadır. İnsanlar gəlib keçir buradan, bütün şəhərdən. Hətta şəhərin mərkəzi yerlərinə də yapışdıracaq bunları. Bu qədər.